Hər birinizə bir məlumatı çatdırmaq istərdim. Bəli dostlar, düz eşidirsiniz. Mən ilk öncə onu qeyd edim ki, dəfələrlə biz Ağcabədi Rayon Su İstismar İdarəsi haqqında çıxıb danışmışıq. Yəqin ki, qısa zamanda bu haqda ölçü götürüləcək və mən ümid edirəm ki, götürüləcək. Çünki bizim güclü ordumuz var, güclü dövlətimiz var. Azərbaycan xalqı güclü xalqdır. Hər kəs bilsin. Eləcə də ki, kimsə gəlib Ağcabəddə çalışmasın ki, at oynatsın. Və mən bir maraqlı söhbət eləyəcəm, hörmətli izləyicilərimiz. Baxın, hər kəs bilir ki, bizim Ağcabədi rayon bölgə müxbirimiz Rəhman Ələsgərovdur. Rəhman Ələsgərov dəfələrlə Ağcabədi rayon su istismar idarəsinə xahiş edərək müraciət edib ki, mənim o yerim susundan yanır, ona su vermirlər. Bilirsiniz niyə? Qərəzli şəkildə qəsdi qərəzliyə giriblər. Səbəb odur ki, bizim bölgə müxbirimiz negativ halları çəkib efirə verir və onlar da bununla qəsdi qərəzliyə düşür ki, sən belə eləyirsən, mən də sənin ciyarını belə yandıracam. Dövlət məmuruna yaraşır mı? Yaraşır mı bu hərəkət? Dövlət məmuru bir tərəfli olmalıdır. Şəxsi prinsiplərinə uyğun hərəkət etməməlidir. Nəyə görə sən vətəndaşın 5 hektardan artıq torpağın susuna yandırırsan, 26 gündə ora su dəymir. Xahiş edirəm, bu haqda ölçü götürülsün. Orada Azərbaycan qanunvericiliyi işləyir, yoxsa sizin öz qanunvericiliyiniz qüvvədədir. Mənə onu başa salın. Mən bilirəm ki, Azərbaycan qanunvericiliyi hər bir Azərbaycan vətəndaşı üçündür. Görəsən, nəyə görə bəzi dırnaqarası səlahiyyətli şəxslər özün sanki dövlət başçısıdır, belə aparır. Niyə? Nədir səbəb? Sən ora təyin eləyiblər ki, vətəndaşların içində ol və vətəndaşların qayğısına qal. Orada su olmasa, deyərəm ki, su yoxdur. Yəqin ki, qısa zamanda həll olar. Orada halbuki su ola-ola, sən şəxsi prinsiplərinə görə bizim işçimizlə prinsipə düşmüsən və Rəhman Ələsgərovun suyunu vermirsən. Belə məmur mu olur? Neynəmək istəyirsən sən? Mən xahiş edirəm adiyyatı qurumlar, bu məsələ haqqında ölçü götürülsün. Və mən cənab prezidentə üzümü tutaraq demək istəyirəm ki, hörmətli Ali Başkomandan, biz sizin siyasətini hər zaman dəstəkləyir və bir Azərbaycan vətəndaşı olaraq hər zaman sizlə qürur duyuruq. Amma xahiş edirəm, bizim Ağcabədi rayon su istismar idarəsində çalışan səlahiyyətli şəxslərə tapşırıq verin. Orada çalışan rayon sakinlərin və eyni zamanda kənd sakinlərin bu adam boğaza yığıb. Bağda mənəm Bağdatda kör xəlifə məsələsi. Biz buna nə cür baxaq? Biraz da deyirsən, qanunlu çərçivədə danışan kimi deyir, get, nə bilirsən elə. Buranın şefi də bizik, yekəsi də bizik, böyüyü də bizik. Və bizə havadarlıq eləyən şəxslər də elə dövlətin məmurlarıdır. Bu danışıq məmur danışığıdır mı? Və deyirsən ki, niyə belə edirsən? Deyirsən, güya neyiniyəcəksən mənə? O video güya neyiniyəcək mənə? Mən heç kəsdən qorxmuram. Get nə bilirsən elə. Baxın, bizim çox təəssüflər olsun ki, Ağcabədi rayon su istismar idarəsində belə negativ halları yaradan 3 şəxs var. Həmin o 3 şəxs də bilirsiniz də. Yəni, bunu mən deməyim. Gedin, o adiyyatı qurumlara səslənirəm. Gedin, Ağcabədə soruşun. 3 şəxsi adım verməsələr, mən qanunvericilik qarşısında boyum qıldan incədir. Və mən heç vaxtı öz şəxsi mənafiyim üçün çıxıb danışmamışam və mənim qaldırdığım, danışdığım məsələlər rayonumun
sakinlərinin əzab çəkdiyi, əziyyət çəkdiyi məsələlərdir. Nəyə görə insanın əkib becərdiyi, nəyə görə fəhlə babanın əkib becərdiyi təsərrüfat üsulundan yanmalıdır. Xahiş edirəm araşdırma aparasın və mən xahiş edirəm bizim video reportajımı efirə verirsin. Ağcabəd rayon sakini Heydəriyyə prospekti 371 nömrəli evdə yaşayan Ələsgör Rəhman İslamoğlu. Nədir problem? Qardaş, mənim problem odur ki, hansı ki bu sahəni görürsünüz, bu quru sahəni. 5 hektar yarım torpaqdır burada. 5 hektar yarım torpaqdır qardaş. Bunu yəni ki bəzi qonşular da var, onlar da əkib. Şəxsən bu özümüzə pay torpağımızdır, öz dövlət haqqımızdır, özümüzə məxsusdur. Yəni burada taxıl əkmişəm. Hə, taxıl əkilib. 26 gündür bəli, burada taxıl əkilibdi. 26 gündür o bir qalan sirri var da, kinodur. Yəqin hamı baxıb ona. Simnarxan Göygözçüsə. Ağcabəd rayon su idarəsinin müdiri Simnarxan Bayramov Azər. Onun da mavini var, Kənan. O da göz çosadı. Andol Allah'a yandırır. Bak bu buyur bak görsen quf quru kəsəkdir. 5 hektar yarım taxılı yandırırlar qəsdən. Onun da səbəb nədir? Buramı mən cənab prezidentə ünvanlanıram burada. Səbəb də budur ki, mən Kanal 21-də bölgə müxbiri işləyirəm. Hansı ki onun qara kassası var, Şulxay. Səs yazısı getmişdi bizim kanalda. O səs yazısı gedəndən sonra başladı məndən düşmənçilik eləməyə. Keçən il də bu vəziyyəti yaratdı, götürdü. Hansı ki o motorun avtomatını söhdə apardı. İndi də qalmışam belə. Bax bu cənab prezident deyir ki, qoy əksinlər, becəsinlər, fermerlərə dəstək olun, sahibkarlara dəstək olun. Yəni burada mən 5 hektar yarım taxıla imişəmsə, toxum səpən qazanır, yer şumlayan qazanır, su soğaran qazanır. Mən dolanıram 8 boş ailə ilə. Qardaş, hansı ki bunlar prezidentin siyasətinə ləkə salırlar. Sen bu hamısının da bunun başında duran Azər Bayramovdur. Gedib deyirəm ki, şikayət edəcəm. Anar madir ki, hara şikayət edirsən, Ağcabəd rayonunda adiyyatı qurumlar sözün madəci. Deyirəm Bakıya edəcəm, deyir Bakıda da Zar Mikoylovun mavini var, Rafiq müəllim. Hansı ki deyir Azərin yerlisidir. Füzuli rayonundan. Onun daydaşıdır. Mən buradan Zar Mikoylovu özümü tutub deyirəm bir el oğlu kimi. Bir də Rafiq müəllimə deyirəm ki, ola bilər ki, məsələ daydalıq eləmək. Amma kimisə vətəndaşın haqqını yiyən. Azər Bayramov arxalanıb Rafiqə sökür dağıdır. Şoförlərdən problemi var. Qara fəhlərlə idarədə problemi var. Mən kimi vətəndaşlardan da problemi var. Bu nə istəyir? Nə qayıraq burada? Kimə deyək dərdimizi? Əgər onda deməli, kimisə qohum müharibəsi vəzifədə işləyirsə, mən kimi vətəndaş edirsə, mənim qohum müharibəm vəzifədə yoxdur, mən deport eləsinlər, bu vətən gedim. Qəbulda dəfələrdən olmuşam, səs yazıları var məndə. Gedirəm Anara deyirəm ki, Anar müəllim, bəs mənim taxılım yanır, məhv olur, Kənana deyirəm. Deyirlər ki, yağış yağacaq, niyəsən suyu? Deyirəm, yağışı sən harda mı? Allah da müqavilə bağlamışsan, hani yağış yağmaz? Deyir, bizim mənim altıncı hissim var. Allah o altıncı hissdən onlara da xeyir versin. Neçə il bundan qabaq Bayram Nurlu çıxdı, Elcizin verilişində deyirdi ki, mənim altıncı hissim var. İndi onlar da o yolu gedir, deyir, altıncı hissim var. A ki, siz bu vətəndaşa niyə zulm edirsiniz? Mən burada zulm çəkmişəm. Cənab prezident, buna bax, inanırsan, andol Allah, adam baxır, dəhşətə gəlir. 5 hektar yarım taxılı bu qədər yandırmaq olar. Deməli, bu Azərin pulu var, adam var, mənim kimi kasıbı kisubu tapdalamalıdır. Mən buradan Zahir Mikayılova müraciət edirəm. Həmin Azərin daydaşı Rafiq müəllim, Azərin dili ilə deyiləm, ha? Azərin hisslərin dili ilə deyil, bizim daydamız Rafiqdir. Orada hansı ki Zahir Mikayılova muavini. Elə buna daydaylıq edirlər deyəni bizim mən öldürməlidir bu. Üzümü tutub deyirəm, prezidentə deyirəm, adiyyatı qurumları xahiş edirəm, bizə köməklik göstərin. Mən burada yer əkirəmsə dövlətin suyun pulunu verirəm, torpağımın haqqını verirəm. Bu nə istəyir? Bu su da dolanır, mən də dolanıram. Bolluq olur, bostanlıq olur. Bəs bu nə alırmaq istəyir? Bu niyə? Buyur yoxlasınlar, xahiş edirəm, bax bu su idarəsinin maliyyə idarəsi gəlsin. Gəlib yoxlasınlar, görsünlər, bu adam nə işlə məşğuldur. Pulu da yığandan suyun pulu, reket kimi yığırlar. Bu millətin hamısının məhvediyi var. Azər Bayramov əcdahadır, Simnarxandır, Göygöz çatadır, mafiya yaradıblar ki su idarəsində. Su var, vermir, bəli, motora 250 manat, yəni şahidlər var. 250 manat cimizdən verib, 1000 manat yığıldı apardılar, verdilər su idarəsində ki, motorun malı yanıb. Elə bu 10 gündən bir daha qoyun quzu qalmayıb, evdə işdə, nə bilim, hər şey qalmayıb, aparıb çatıb Azərə verməliyik biz ancaq. Nətər elə, Azər işləyək. Bəli dostlar, görürsünüz. Bu da Rəhman Ələsgərovun
iddiasıydı.